Füzuli'den çıkarken yaşı az olduğu için o torpaqları tanımırdı. Ona göre atamdan, əmimdən kömək istedi ki, onu o torpaqlara aparsınlar. İşğaldan azad olunmuş ərazilərə daxil olmaları, qanunsuz daxil olmaları və yaxud təmizlənmiş ərazidən kənara çıxmalar nəticəsində bir sıra mina hadisələri baş vermişdi. Ermənistan hərbi hissələri gecə gündüz Azərbaycan ərazilərində, torpaqlarında mina əkməklə məşğul olublar. Bu bir cinayətdir ki, Jeneva konvensiyasında özünü əks olunur. Təbii ki, Ermənistan xəritləri verməli, ama ikinci problem xəritlər gəlsə də nə qədər onlar dolğun və düzgün olmalı da sual altına götürülür. Sapyor bir dəfə səhv edər. Əgər bugün mən sizin kamera qarşısında durub müsahibə verirəmsə, deməli səhv etməmişəm. Həmişə deyirdi ki, rayona girən ilk qadın mən olacağım. Onu demişdi və elədi. Rayona ilk o getdi, lakin... Evimizi bu kökə qoyurlar. Bütöv nə var sökürlər. Onların azıqmanla da qəşəng indik. Hə, yerim durur. Hə, sağ ol, lazımdır yer. Panoramadakı gözəl. Mina gizli bir düşməndir. Kimin ikinci ildən Anamova təşkilatında mina axtaran kimi fəaliyyətə başlamışım. Bu peşə şərəfli bir peşədir. Çünki elə bir peşədir ki, bir minanın tapılması, zərərsizləşdirilməsi, bir insan həyatının xilas edilməsi demək. Düz işimiz təhlükəli olsa da, mina təhlükəsidir, hər gün o təhlükəyə üzləşirik. Sanki o minanı tapanda vicdanımız bir rahatlaşır ki, biz bir insanın həyatı xilas elədik. O bizi gün ərzində demək olar ki, əhvəl ruhiyyəmizi daha da çox yüksəklərdə qaldırır ki, artıq biz bir Azərbaycan vətəndaşının, Azərbaycan bir gəncinin həyatını ölümdən qutarırıq. Bildiyiniz kimi agentlik tərəfindən həm 44 günlük vətən müharibəsi dövründə, həm də vətən müharibəsindən sonra işğaldan azad olunmuş ərazilərdə mina təmizləmə fəaliyyəti həyata keçirilməkdədir. Vətən müharibəsi dövründə mənfur düşmən tərəfindən keçmiş təmas xətti boyunca yerləşən yaşayış məntəqələrinə atılmış mərmilərin götürülməsi, zərərsizləşdirilməsi və yerli sakinlərin təhlükəsizliyinin təmin olunması prosesi həyata keçirildi. 10 noyabr 2020-ci il tarixindən isə işğaldan azad olunmuş ərazilərdə mina təmizləmə fəaliyyətinə başlanılmış və bugünə kimi 9502 hektar ərazi təmizlənərək aidiyyəti üzrə təhvil verilmişdir. Təmizləmə əməliyyatı zamanı 31510 ədəd mina və partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. Hal-hazırda da işğaldan azad olunmuş bütün ərazilərdə agentliyin əməliyyat heyəti tərəfindən mina təmizləmə fəaliyyəti həyata keçirilməkdədir. Bu proqramın bir növrəsini Ulu Öndər Heydər Əliyev 1998-ci ildə öz imzası ilə qoyub. Yəni bundan savayı da bu BMT-nin inkişaf proqramı da buna cəlb olunmuşdu ki, layihənin icrasında və prosesin daha da standartlara uyğunlaşmasında. Unikallığı odur ki, bu proqram əvvəlcədən humanitar olaraq mülki bir struktur kimi yaradılıb. Ona görə ki, dünya praktikasında bilirik ki, çoxsu Müdafiə Nazirliyinin yaradılıb. Bundan savayı bəzi güc strukturları nəzərindən hazırlıb. Və proqram öz-özündə mülki olduğundan tam şəkildə humanitar mina aksiyalarına cavab verən bir proqramdır. Və bunun indi ikinci Qarabağ savaşından sonraki, vətən müharibəsindən sonraki canlanması 2021-ci ildə prezidentin fərmanı ilə tezədən bunu bir ikinci nəfəs verildi və proqram öz-özündə bütün proqramlar çərçivəsində, dünyada olduğu proqramlar çərçivəsində bütün beynəlxalq standartlara cavab verən proqramdır. Təcrübə də onu göstərir ki, axır bu 2 ildə də çoxlu işlər görülüb. Və bu işlər də gündəmdə olan standartların üzərində, yəni beynəlxalq standartların üzərində qurulur. Müharibə təzə bitmişdi, yenicə torpaqlar geri qayıtmışdı. Atam
Hacıyev Şakir, əmim Hacıyev Firudun, bacım Adilzadə Zibeydə, bibimin yoldaşı Hüseynov Zülfüqar torpaqlar geri alındığına sevinərək öz ata yurtlarına, öz baba yurtlarına doğulduqları Elobanı, öz torpaqlarını görmək üçün vətənə getmək istəyirdilər. Və bacım da bu onların gedişindən sevinərək Qaydış qəzetinin baş redaktoru idi və sevindi ki, Füzulidə olan Araz qəzetinin binasının ön hissəsi hələ də dağıdılmayıb. Və onun böyük bir arzusu var idi ki, müharibə bitən kimi o düşünürdü ki, Araz qəzetinin adını dəyişərək müharibədən sonra onu Qaydış qoymuşdular. Onun ən böyük arzusu Arazın adını Araza Qaydış, yəni Araz geriyə dönür, vətəninə qayıdır deyə düşünmüşdü. Yəni ən böyük arzusu oldu. Hadisə günü hardasa saat 12 radələri olardı. O düşündü ki, mən gedim həmin o binanın qarşısında şəkil çəkdirərək qəzetin ön səhifəsinə Araz geri dönür başlığı altında yazı yazmağı idi. O özü Füzulidən çıxarkən yaşı az olduğu üçün o torpaqları tanımırdı. Ona görə atamdan, əmimdən kömək istədi ki, onu o torpaqlara aparsınlar. O dövrdə müharibə yeni bitmişdi. İndiki kimi qayda qanunlar yox idi, onda postlar yox idi, icazələr yox idi. Onlar necə sevinmişdilərsə, onlar heç minanı ağıllarına belə gətirməzdilər ki, orada mina ola bilər və yaxud da onların başına hər hansı bir hadisə gələ bilər. Vətən həsrəti onların gözünü elə bağlamışdı ki, yəni atam düşünmədən öz qızını, qardaşını, öz dayısı oğlunu sevinə-sevinə yəni getdilər. Heç ağlımız, yəni bizim də ağlımıza gəlməzdi. Belə deyək də, sanki onların ora getməyi toy bayram kimi qəbul edirdilər, sevinirdilər. Və hətta biz gedəndə telefonla da danışdıq. Aycan, Aycan! Dedi, mənim ən xoşbəxt günüm bugündür. Əmim torpağa girəndə, öz kəndimizin girişində namaz qılıb. Səcdə gedib ki, mən torpağıma sağlam ayaq basmışam. İlk əvvəl Araz qəzetinin binasına getmişdi. Arzusu idi ki, hərbi paltarda Araz qəzetinin qarşısında şəkil çəkdirib, qəzetin ön səhifəsinə qoyaraq, qəzetin adının dəyişdirmək arzusunu bildirmək idi ki, mən artıq Araza Qaydış, yəni Qaydış artıq ömrünü bitirib, biz Araza geri dönürük. Onlar gedib Araz qəzetinin binasının qarşısına, oradan öz doğulduğu kəndinə geri dönərkən Füzuli rayonu bilirik ki, ən keçilməz sədlərimizdən biri olub. Ona görə Füzuli rayonunda minaların sayı digər rayonlara nisbətən daha çox olur. Və tank əleyhinə qoyulan minalar Füzuli rayonunda digər rayonların nisbətində demək olar ki, yüzlərlə dəfə çoxdur. Lakin bunların sevincimi, torpaqlarını görmə sevincimi, gözlərini necə örtübsə, düşünməyiblər ki, o ərazilərdə mina ola bilər. Geri qayıdarkən, 3 tank əleyhinə minaya eyni vaxtda düşərək dördü də eyni anda həlak oldular. Ermənistan hərbi hissələri gecə gündüz Azərbaycan ərazilərində, torpaqlarında mina əkməklə məşğul olurlar. Torpağa meyvə ağacları əkmək olar, torpağa gül kolları bastırmaq olar. Bunlar, baxmayaraq ki, bunlara vaxt da verildi. İşğal etdikləri əraziləri tərk eləsinlər. Bu 30 ildə qırıb taladıqları
bəs deyilmiş kimi verilən bu 20 günün, 3 həftənin, 1 ayın içərisində də insanların daha çox dönüb qayıda biləcəyi yerlərə, ehtimal olunan yerlərə daha çox minalar bastırdılar bu fürsətdən istifadə edib. Bu ən böyük problem və ən böyük faciələrdəndir. Çünki müharibənin bitməsindən sonra minalar səbəbindən 200-dən artıq hərbiçi və mülki vətəndaşımız minaya düşərək həlak olmuş və ya ağır yaralanmışdı. Onlar minaları müharibədən sonra yerləşdiriblər və Kəlbəcərdə yeni bastırılmış minanın partlaması nəticəsində faciə baş vermiş və 2 jurnalistimiz həlak olmuşdu. Onların heç bir günahı yox idi insanların. Və heç zaman əllərində silah tutmamışdılar bu adamlar. Bunların kamera idi əllərindəki, bunların qələm adamları idi, bunlar jurnalistlər idi. Bunlar əslində qalanda o işi yerinə yetirirdilər ki, onlar bizim barışa, sülhə daha çox töhfə verə bilərdi. Bax, bu cür, mina əslində qalanda minanın o ölüm fəlakət olması, ümumiyyətlə, minanın nə olması fəlsəfəsi məhz bundadır. Burada Cenevrə konvensiyasının pozulmasıdır və təbii ki, insan hüquqları konvensiyasının pozulmasıdır. Təbii ki, burada bir problem odur ki, Ermənistan hesablayır ki, əgər o piyada minaların və ya klaster amunisiyaların qadağalarına qarşı konvensiya imzalatmayıbsa, bunları qəbul eləməyə bilər. Belə deyil. Burada insan faktoru var, humanitar faktorlar var. Bu bir cinayətdir ki, Cenevrə konvensiyasında özünü əks olunub. Və təbii ki, Ermənistan xəritələri verməlidir. Amma ikinci problem xəritələr gəlsə də nə qədər onlar dolğun və düzgün olmağı da sual altına götürülür. Ona görə ki, 30 ildir bu ərazilər işğalda olub, 30 ilə qeydə olunmuş xəritələr də tam şəkildə düzgün qeydə alınmayıb. Ermənistanın xəritə verilməsi, biz bilirik ki, dediyimiz kimi, bu humanitar mina aksiyalarıdır. Mülki əhali bunun əsas zərbəsini alır. Belə ki, həm mina qurbanları siyasi artır mülki əhali arasında. O proses davam edir. Bizim dediyimiz kimi mina təmizləmə prosesləri getməlidir, əhali yerinə qayıtmalıdır və bunu uzatmaqla bu proses daha da deyək ki, humanitar katastrof bir tərəfdən ki, ərazilər minalanıb, ərazilər dağıdılıb. İkinci problem burada insan faktoruna rast gəlir ki, beynəlxalq konvensiyada, insan hüquqları konvensiyalarında bu əks oturulub və Cenevrə konvensiyalarında qeyd olunub ki, bu məsələlər öz əksini tapmalıdır və təbii ki, Ermənistan bunu uzatmaqla bu problemin və bir sıra konvensiyalar pozulmuş olur. Beynəlxalq təşkilatlar təbii ki, məsələyə toxunurlar, çalışırlar, toxunsunlar. Bu da bizim prezidentimizin bu məsələlər vurğulandıqdan sonra həm Avropa İttifaqı, həm BMT daha aktivdir, BMT İnkişaf Proqramı. Lakin bilirsiniz, bu təşkilatların dediyi sözlər bir fikirdir. Yəni, bilirsiniz, Ermənistan bunlara məhər qoymur. Düzdür, deyək ki, axır zamanlar bəzi təşkilatlar, deyək ki, Avropa İttifaqı danışıqlar gedir, xəritələrlə bağlı danışıqlar gedir, BMT, amma Ermənistan buna mahal qoymur. Problem ondadır. Yerüstü düşmənlərlə problemimizi çözsək də, yerin altında biz daha böyük problemlə üzbəyüz təkbətək qaldıq. Çox təəssüf ki, noyabr anlaşması ortada ola-ola Ermənistan hökuməti mina xəritələrini Azərbaycan tərəfinə vermədi və uzun müddət bu məsələni Azərbaycana təsir etmək, bir rıçağı kimi istifadə elədilər. Azərbaycana beynəlxalq qüvvələrin diqqətini yayındırmaq üçün, Azərbaycanın bu probleminin çözülməməsi üçün o xəritələri vermədilər. Bizim mina təmizləmə agentliyimiz illər əvvəl yaradılıb və hazırda biz heyətin sayını artırır və yeni avadanlıqlar alırıq. O cümlədən minalanmış əraziləri müəyyən edən dronlar əldə edirik. Lakin bu çox vaxt və zəhmət tələb edir. Bugünə qədər türkiyəli mütəxəssislər bizə mina təmizləmə işlərində köməkli edir. Ancaq bizim daha geniş beynəlxalq əməkdaşlığa ehtiyacımız var. Təəssüf ki, bugünədək biz heç bir beynəlxalq təşkilatdan hər hansı bir dəstək almamışıq. Bütün görülən işləri öz hesabımıza görürük. Biz bir neçə beynəlxalq şirkətlə müqavilə bağlamaq istədik ki, bizə prosesi sürətləndirməyə köməkli etsin, lakin onların təklif etdiyi xidmət haqqı bizim mina təmizləmə agentliyimizə başa gələn qiymətdən bir neçə dəfə artıq oldu. Biz bilirik ki, minaların təmizlənməsinə yardım edən bir sıra QHT və fondlar var. Bizə gəldikdə heç kəs yardım etmir.
Azad olunmuş ərazilərdə görülən bütün işlər Azərbaycanın dövlət büdcəsi hesabına həyata keçirilir. Heç bir ölkədən və ya beynəlxalq təşkilatdan bir dollar belə almamışıq. Əlbəttə ki, bu ədalətsizlikdir, bu ikili standartlardır. Ancaq nə etmək olar? Bu bizim yaşadığımız dünyadır. Mina problemi bu bir bəşəri problemdir. Bu bir insanlıq faciəsidir. Bu təkcə Azərbaycanın faciəsi deyil. Bir insanın həyatının sona yetirilməsi əslində qalanda çox böyük faciədir. Qeyri-hökumət təşkilatı, vətəndaş cəmiyyəti qurumu olaraq biz regionlara, ərazilərə səfər elədik. Biz Tərtərdə olduq, Ağdamda olduq, Füzulidə olduq. Təmas xətti boyunca. Çünki bu yerlərdə demək olar ki, hər gün insident şahid olurdu. Mətbuat yazırdı, efirlərdə səslənirdi. Hətta biz orada olduğumuz günlər partlayış səslərinin birbaşa şahidi olurdu. İnsanlar həm öz boşaldılmış, işğaldan azad olmuş yurduna, yuvasına can atırdı. Həm də getməyə çalışırdılar. Digər tərəfdən də orada bərpa işləri görülməli idi, infrastruktur layihələri həyata keçirilməli idi, yollar çəkilməli idi, işıq dirəkləri basdırılmalı idi. Bildiyiniz kimi 44 günlük vətən savaşında Azərbaycanın müzəffər ordusu şanlı qələbə ilə başa çatdırdı müharibəni. Biz Azərbaycan vətəndaşı olaraq, anamanə əməkdaşları olaraq üzərimizə düşən bu gizli düşmən mina torpaqlarımızdan təmizlənməsi üçün bu məsuliyyət bizim üzərimizə düşür. Ona görə də hər gün şey gəlməmişdən əvvəl o döyüşən oğulları, o şəhidlərimizi yada saldı ki, onlar əziyyətlə bu torpaqları azad eləyiblər mənfur düşməndən. Biz də o düşmənlərin bastırdığı ki, belə deyək, gizli düşmən, xain düşməni əskərlərimizdən sonra bu torpaqlarımızdan təmizləyək, vətəndaşlarımız azad, xoşbəxt bu ərazilərimizə gələcək. Dünyada ən çətin peşələrdən biri də mina təmizləmə prosesidir. Hal-hazırda agentlik tərəfindən işğaldan azad olunmuş ərazilərdə həm əllə, həm mexaniki mina təmizləmə maşınları ilə, həm də xüsusi təlim keçmiş itlər vasitəsilə mina təmizləmə fəaliyyəti həyata keçirilməkdədir. Yağışlı, qarlı hava şəraitində mina təmizləmə fəaliyyəti əlavə çətinliklər yaradır. Həmçinin relyef şəraitinin meyillik dərəcəsinin çox olması da mina təmizləmə fəaliyyətinə mənfi təsir, yəni qarşısını alan amillərdən biridir. Lakin buna baxmayaraq, agentlik tərəfindən 20 ildən artıq olan təcrübəmiz, beynəlxalq təcrübəmiz və bir çox ölkələrdə həyata keçirilmiş demək təlimlər nəticəsində biz bunları uğurla dəf edərək öz mina təmizləmə fəaliyyətimizi davam etdiririk. Sapyor belə bir misal var ki, bir dəfə səhv edər. Əgər bu gün mən sizin kamera qarşısında durub müsahibə verirəmsə, deməli səhv etməmişəm, həyatdayam, işimə davam edirəm. Sovet dövründən Araz qəzeti fəaliyyət göstərirdi. O dövrdə Qarabağ zonasında ən nüfuzlu qəzetlərdən biri sayılırdı. Müharibə başlayandan sonra mənfur erməni bizim torpaqlarımızı işğal etdikdən sonra Füzuli işğal olundu və Araz qəzeti qaçqın həyatı yaşayaraq sonradan Əhmədbəyli kəndində, daha sonra Oradiz şəhərində fəaliyyətini Qayıdış qəzeti altında davam elətdirdi. Müəyyən vaxtlar Qayıdış qəzetinin baş redaktoru Məcnun Vəliyev olmuşdu. O rəhmətə gedəndən sonra bacım Adilzadə Zibey də Qayıdış qəzetinin redaktor vəzifəsində çalışırdı. O Bakı Dövlət Universitetinin jurnalistikasını və magistraturanı bitirmişdi və o sahədə belə deyək ki, rayon üzrə demək olar ki, ən gözəl kadrlardan biri idi. Və onun çox gözəl planları var idi, onun arzuları var idi. Həmişə deyirdi ki, rayona girən ilk qadın mən olacağım. Onu demişdi və elədi. Rayona ilk o getdi, lakin deyi varacan evid. Bildin? Ora deyi sayalı gəlin evidir, eləmi? Deyi qəlbi deyi çox sayalının. Hə, hə. Sayalının.
Bahar xanımın bacısının evi. Sayalının da. O sayalının. Evimizi bu köke koyuplar. Hmm. Bütün ne var söküplar. Onların acığını ondan da geçengin dikeceğiz. He, yerim durur. He, esas mal lazımdı yer. Panoramadaki gözel. Sanki yüreğine damlaşmış kimi. Şekilleri gönderdim. Belki de. Demişti ki beni gözlüyün. Çünkü gazetin çapını ləngidirdi. Ki o şekiller gelsin çıksın. Bak bu yolla gedirik. Bura. Üzeri yok. Bunu çık da. Gəliyyət etmiş ömür. Gəliyyət azar üzümlüyüm. Bura mənim üzümlüyümdür. Bak bura. 15 hektar üzümlüyüdür bura. Bura 15 hektar öz de ağaday sortuydu. Hamısı ağaday sortuydu. Bura da Rasim yazılır. Hay can. Sağ ol. Balanını da. Hazırda Respublikada düzgün programlar qurulur, həm televiziyada, həm radioda. Lakin bilirsiniz, problem odur ki, insanlar hərdən deyir ki, bu problem mənə aid deyil, məni baş verilməz. Bu mina gizli bir düşməndir. O həmişə ortaya çıxa bilər və mən təbii ki, anlayıram ki, insanlar vətənlərin görməyisində, yurtların görməyisində, lakin anlamalıdırlar ki, ərazi təmizlənməyib. Burada 30 ildir düşmən burada məskən salmışdır. Və ərazilər girərkən mina xəbərdarlığı proqramını almalıdır, əldən gedib girəndən sonra, onu eləndən sonra girə bilərlər. Və hökumət strukturlar icazə verdiyi ərazilərə gedə bilərlər. Yerli sakinlərə bildirmək istəyirik ki, Daxili İşlər Nazirliyinin və digər orqanların qoyduğu qayda qanunlara rəayət edərək həmin ərazilərə qanunsuz daxil olmasınlar, həmçinin agentlik tərəfindən təmizlənmiş ərazilərdən kənara çıxmasınlar. Şəxs təcrübəmlə danışım sizə. Yəni Balkan müharibəsi, yəni belə problemlər həm Bosnada, həm Xorvatiyada baş vermişdi ki, danışanda da mən çoxlu analogiyanı gətirirəm ki, müharibələr bir-birinə oxşuyur. Lakin təbii ki, bizim müharibə və bizim o müharibənin qalıqları onlardan qat-qat yuxarıdır. Əhali qayıtmaq istəyir, yurdlarına qayıtmaq istəyir. İndi əhali də 30 ildir bunlar dərgin düşüblər. Dünya statistikasına qırıb baxanda keçən il 8000-ə yaxın adam minada zərər çəkib. Onun 3000-ə yaxını həlak olub. Ən vacib məqam odur ki, hər 5-ci zərər çəkən şəxslərdən biri uşaqdır. 1-ci qrup uşaqdır, 2-ci qrup qadın. İndi bu problemin miqyasına baxın. Hal-hazırda dünyada 100 milyona yaxın mina səpələnib. Və baxanda dünya statistikasına ola bilsin, təəssüf olsa da Azərbaycan onların ən birinci yerlərində olan ölkələrdən biridir. İşğaldan azad olunan gündən orada quruculuq işləri gedir. Azərbaycan insanı demək olar ki, bir saniyə də dayanmır. Humanitar beynəlxalq konfransın özü də bu bizim məsələnə qalanda o 44 günlük savaşımızın bir tərkib hissəsidir. Biz bu cür konfransları mütəmadi eləməliyik. Təxminən 40-a yaxın, 30-dan yuxarı ölkənin nümayəndələri konfransa qatılmışdılar. Və sizə deyim ki, regiona səfər, konfrans iştirakçılarının regiona səfəri, konfransda aparılan prezentasiyalar, göstərilən prezentasiyalar, edilən çıxışlar konfransın əhəmiyyətini bir neçə qat artırdı. 100% əminəm ki, bu konfransın effekti və nəticəsi olacaq. Konfrans öncəsi dünyanın ən ünlü təşkilatlarından birinin rəhbəri, Sülhün Köhləri Təşkilatının rəhbəri Heydi Künlə biz əlaqə yaratdıq. Sülhün Köhləri Təşkilatı uzun illərdir ki, minaların təmizlənməsi və həmin ərazilərə ağacların bastırılması, üzümlüklərin salınması çağırışları ilə, missiyası ilə fəaliyyət göstərir. Heydi Kün Qarabağda o dağıdılmış yolları,
o dağıdılmış küçələrdə gözyaşları ilə keçdi. Yəni bu xanım gördüklərinə heyrət eləyirdi. Fikir bildirdi ki, mən dünyanın heç bir konflikt bölgəsində bu qədər vandalizmin şahidi ola bilmədim, olmadım mən. I have traveled the minefields of the world. Afghanistan, Angola, Bosnia-Herzegovina, Croatia, Israel, Palestine, Vietnam, and Zimbabwe. But of all the minefields that I have ever walked or traveled to, the worst in the world I have seen is in Azerbaijan. And it is our responsibility to create a call to action for the eradication of landmines worldwide. Mövsümlə əlaqədar olaraq əməliyyatlarımız 7 tamamda başlayır və 8 saatlik iş rejimi şəraitində mina təmizləmə fəaliyyətini həyata keçiririk. Bütün şəxsi heyət bazada toplanılır, səhər brifingi verilir, təhlükəsizlik qaydaları hər birinə rəayət olunur, daha sonra hər biri öz alət avadanlıqlarının sazlıq vəziyyətini yoxlayır və sahəyə yola düşmə başlayır. Sahəyə çatdıqdan sonra növbəti sahə barədə brifing sahə şəraitində verilir, həmçinin təkrar olaraq cihazları test olunur və mina təmizləmə fəaliyyətinə başlanılır. 50 mina təmizləmə, minaların götürülməsi, zərərsizləşdirilməsi daha öndədir. Mexaniki mina təmizləmə maşınları qısaltma zamanı, həmçinin torpağın üst hissəsinin yumşaldılması zamanı və daha dərində olan minaların zərbələr nəticəsində zərərsizləşdirilməsini həyata keçirir. O cümlədən itlər vasitəsilə də ərazinin minalardan təmizlənməsi həyata keçirilir. Ümumiyyətlə, sahələr iki cür olur. Mina sahəsi, döyüş sahəsi. Mina sahəsi yalnız əllə, mexanika ilə və min axtaran itlər vasitəsilə, döyüş sahəsi yalnız əllə təmizləmə vasitəsilə həyata keçirilir. Vətən müharibəsində də könüllü olaraq iştirak eləmişəm və gördüyünüz bu ərazilərdə əlimdə silah düşmənə qarşı döyüşmüşəm. Bu gün də anamanın əməkdaşı olaraq düşmənlərin bastırdığı o gizli düşmən minaları bu gün özümü anam əməkdaşı olaraq həmin əraziləri mən təmizləyirəm. Mən fəxr edirəm ki, bu peşənin əməkdaşıyam. Yəni, anama peşəsi, minaxtaran peşəsi çox şərəfli bir peşədir. Hər iki cəhbənin əskəriyəm mən. Həm vətən müharibəsinin iştirakçısı, həm də anamanın əməkdaşı. Mən artıq 11 ildir mina təmizləmə fəaliyyətində iştirak edirəm. Təmizlənən ərazilərdə, ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərdə heç bir vətəndaşımızın mina hadisəsinin qurbanı olmaması ən böyük arzumuzdur. Biz hər gün təlimlərdə, hər gün səhər brifinglərində öz əmək yoldaşlarımıza, həmkarlarımıza hər bir minanın bir insan həyatı olduğunu aşılamağa çalışırıq ki, hər bir minanı tapanda sanki bir insanın həyatını qurtarmış kimi oluruq. Və bizim ən böyük arzumuz heç bir Azərbaycan vətəndaşı mina və partlamamış hərbi sursatlardan əziyyət çəkməsinlər, onların qurbanı olmasınlar. Təəssüf hissi ilə bildirmək istəyirəm ki, artıq bir neçə mina hadisəsi olub və bu hadisələr olanda biz də çox böyük kədər hissi keçiririk, çox böyük məyusluq keçiririk və hər dəfə onu öz əməkdaşlarımıza aşılayırıq ki, işlərində daha diqqətli olsunlar, daha sürətli, effektli bu işləri həyata keçirsinlər ki, böyük qayıdış zamanı insanlarımız bu cür problemlərdən əziyyət çəkməsinlər. Onun arzuları oğlunu hərbiçi, qızını memar görmək istəyir. Qızı bu il 11-də oxuyur, instituta sənəd verib. İnşallah qızı memar olacaq. Oğlu elə 9-da oxuyur. Onun arzularını çin edəcəklər. Mən inanıram ki, özüm. Özü onları görmüş. Qarabağla bağlı bütün Qarabağlıların, bütün Füzulilərin eyni arzusu var. Öz ata yurtlarına köçüb, orada yaşamaq. Sadəcə və sadəcə torpaqlarında şad, xoşbəxt, mehriban, mənfur düşmənlərdən uzaq, təmiz torpaqlarında yaşamaq.
Tüm Qarabağlılarla beraber benim de arzum öz ata yurduma qayıdaraq, orada məskunlaşaraq, mən müəlliməyəm, burada hal-hazırda fəaliyyət göstərirəm, öz kəndimə qayıdaraq orada fəaliyyətimi davam elətdirmək. Yəni bir müəllimə kimi öz belə deyək, kəndimdə işləmək istəyirəm. İngilizlər belə bir logo, işte bu moto var, BMT-də yinalısı, deyir ki, safety pass, yəni azad addımlar atmaq, ki azad ərazidə yaşasınlar. Düzdür, torpağımız azaddır, qaytarmışıq, amma təəssüf olsun ki, ərazilər hələ ki minalarda azad deyil. Bir ki, mən istəyərim ki, bu yaxın bir illərdə mina problemi aradan qaldırılsın, insanlar öz məskunlarına qayıtsınlar, həyatın davam eləsinlər, yeni bir məskanlar salsınlar, yeni bir proyektlər başlasınlar və təbii ki, mina problemini gündəmə gətirməsinlər. Mən Azərbaycan xalqına, bu ərazi işğaldan azad olunmuş ərazilərdə yaşayan Azərbaycan vətəndaşlarına onu əminliklə demək istəyirəm ki, bir anam əməkdaşı olaraq bizim təmizlədiyimiz ərazilərdə onlar gəlib sərbəst, gözəl, rahat şəkildə yaşayıb öz həyatlarını davam edə bilərlər. Amma bu problem, mən sizi inandırıram ki, Azərbaycan insanının torpağa qayıdışına zərrə qədər də mane olmayacaq. Biz dədə bu baba yurdumuza geri dönəcəyik. Bizim Kəlbəcərdə, yaylıqlarımızda, dağlarımızda büyük çadırlar qurulur. İnsanlar deyək ki, arısını, heyvanlarını, köçünü artıq o dağlarda daşınıblar. Nə qədər gözəldir. Kiminsə bizə yardım edib etməməsindən asılı olmayaraq biz bütün əraziləri təmizləyəcəyik. Əlbəttə bu daha çox vaxt aparacaq. Biz keçmiş məcburi köçkünlərin hamısını geri qaytaracağıq və Qarabağı dünyaya nümunə olacaq şəkildə yenidən quracağıq.